Baxdıqca göz oxşayan Zəngilanın mənzərəli düzləri, çölləri. İlk olaraq bəlkə də bu kadrlara baxanlar ağlında bir sual işarəsi yaranacaq ki, bu mənzərənin birbaşaya nə adiyyatı var? Bəli, bu mənzərədə Zəngilan Beynəlxalq Hava Limanının məhz təməli Prezident İlham Əliyev tərəfindən aprelin 26-sında qoyuldu. Artıq azad olunmuş ərazilərdə sayca ikinci Beynəlxalq Hava Limanının təməlidir bu. İlki Füzulidə qoyulub ki, bundan sonra da Zəngilanda bax bu təməl Beynəlxalq Hava Limanının təməlidir. Qeyd edək ki, Prezident Zəngilan və Cəbrailə son səfəri zamanı qeyd etdi ki, hələ bu son deyil, bundan sonra 3-cü havalimanı da olacaq Laçında. İnşallah hər kəs bunu gözləyir və onun da təməli qoyulacaq. Qeyd edim ki, bu havalimanı haqqında qısa məlumat verim sizə. Burada inşa ediləcək havalimanı 3 kilometrlik uçuş enməz olağına malik olacaq. Elə ərazinin də düzən olması şəraitdən görünür ki, əsl əlverişlidir havaliman üçün və burada həm yük, həm sərnişin, həm təyyarələri enib qalxa biləcək və eyni zamanda ərazinin turizm potensialını gələcəkdə inkişaf etdirəcək bu. Yəni, Azərbaycandan başqa xarici ölkələrdən istənilən yerdə birbaşa Zəngilana uçuşlar da həyata keçiriləcək. Belə qeyd edim ki, bundan öncə biz Cəbrayıldə olduq, Zəngilana gəldik, sonra Zəngilanda bir çox yerlərdə olduq, hərbi hissədə olduq, prezidentin açılış etdiyi hərbi hissədə olduq və bütün bu məlumatları sizə verdik. Real izləyin, siz isə realda qalın, çünki ən son xəbərləri real sizə verir.